Beynəlxalq Miqrasiya Təşkilatının və Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə həyata keçirdiyi Azərbaycanda kəhri su sistemlərinin bərpası vasitəsilə məcburi köçkünlərin məskunlaşdığı ərazilərdə kənd yerlərinin kompleks inkişafı layihəsi çərçivəsində Ağdam rayonu ərazisindəki kəhrizlər bərpa edilir. Layihəyə uyğun olaraq 4 il ərzində 8000-dən çox məcburi köçkün ailəsinin sıx məskunlaşdığı 8 rayon və şəhərdə kəhrizlər bərpa ediləcək. 2018-22-ci illəri əhatə edən layihə çərçivəsində Ağdam rayonu ərazisində 17 kəhrizin bərpası nəzərdə tutulur. Hazırda Əhmədağalı kəndi ərazisində yerləşən Mirəşəlli kəndinə aid Şəmsi və Kolqışlaq kəndinə aid olan Çinarlı kəhrizlərində ənənəvi üsulla bərpa işləri həyata keçirilir. Kəhriz quyuları xüsusi texniki vasitəsilə qazılır. Təmizləmə işləri aparıldıqdan sonra kəhriz quyuları və tunellərində dəmir beton həlqələr quraşdırılır. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialdır.